Donbasda qondarma Donetsk Xalq Respublikasının Milis İdarəsinin rəisi Sinenkovun avtomobili partladılıb. Ümumiyyətlə isə axşama tərəf atışmalar baş verməkdədir. Separatçıların nəzarəti altında olan Donetskdə toqquşmaların şiddətlənməsi ilə əlaqədar təxliyə qərarı hazırda həyata keçirilməkdədir. Rusiya Prezidenti Vladimir Putin isə Ukraynanın separatçı Donetsk və Luqansk Respublikalarından Rostov vilayətinə gələn hər bir şəxsə 10.000 rubl ayrılması barədə göstəriş verib. Вот, смотрите, автомобиль, это был, судя по всему, УАЗик. Достаточно мощный взрыв. До сих пор видно, что рядом что-то горит. Ого-го.